Allah Taala mübarək Zariyat surəsinin 56-cı ayəsində 56-cı surənin 56-cı ayəsi sayılır. Buyurur ki, mən insanları, cinləri fəqət mənə bəndə olmaq üçün xalq etdim. Yəni insanın dünyaya gəlməyində məqsəd bəndəçilikdir. Allah Taala buyurur ki, bəndə olmaqdır. İnsan ki bəndədir, demək ən uca məqama sahib olan bir məqamdadır. Baxın namazda biz təşəhhdüdə nə deyirik? Əşhadu enne Muhammeden abduhu ve rasuluhu. Salla allahi alayhi ve sellem. Yəni şahadat verirəm peyğəmbər Allahın əbdi, bəndəsi və rəsuludur. Ənə yəni, peyğəmbər rəsuliyyət məqamına bəndəçilikdən gedib keçib. Bəndə olmaqlıq üçün insan gərək hikmət sahibi olsun. Hikmət Allah Taala tərəfindən bəndələrə verilən bir hədiyyədir. Hər bir insan Allahın bu hədiyyəsini dəyərli, qiymətli hədiyyəsinə yiyələnə bilər. Əslində insan bu dünyaya gəlib fəqət o hikmət hədiyyəsini əldə etsin. Hikməti. Hikmətli insanın müəyyən əlamət və xüsusiyyətləri var. Hikmət sahibi olan şəxs bu dünyada qarşısına çıxan hər bir hadisələrdə özünü itirməz. Hikmətli insan özünə çıxan bütün hadisələrin qarşısında dağ mətin kimi olar möhkəm olar, sarsılmaz. Kərbəla hadisələrinə baxsaq görər ikı orada olanlar dağ kimi möhkəm idi. Qərlərləri düşmən müqabilində soyuq idi, qorxuzad yox idi. Hətta nəql edirlər ki, Aşura axşamında Bureyr adında İmam Hüseynin bir səhabəsi vardı. Bureyr O həşrəq şamında çox zarafat edirdi. Dedilər ki, bura gəlsən zarafat edən deyildin. Deyib gülürsən. Zarafat çox etməyimin, deyib gülməyimin məqsəd nədir? Deyir ki, bir neçə səhətdən sonra biz cənnətdəki məqamımıza gedərik. Bizi cənnət ilə ayıran bir pərdə var. O da şəhidlik pərdəsi. Deyir ona görə nə üçün gülməyim, sevinməyim? Sevinçli bir yerə gedərik. Yəni hikmət sahibi olanlar ölümdən qorxmazlar, hadisələrdən qorxmazlar. Görəsən hansı əməllər insanın qəlbində hikmətin yaranmasına səbəb olar? Bir neçə işlər var ki, o həmin işlər insanın qəlbində hikmət yarada bilər. Onlardan birincisi Nəfsî istəklərini ayağın altına qoyub tapdalamaqdır. Hər kəs nəfsini boğa bilsə, hikmət əldə edə bilər. Birinci mərtəbə nəfsini sındırmaqdır. İnsanın da birinci düşməni nəfs-i əmmarədən gəlir. İnsanın başına nə gəlir? Nəfsindən gəlir. Nəfs şeytanın insanın daxilində olan bir sətirliyidir səfirli idi. Əql qüvvəsi isə insanın daxilində Allahın təyin etdiyi bir səfirdir. İnsanın daxilində daim müharibə gedir. Əqıldə nəfsin müharibəsi gedir. O da insan gərək e, arxayin olmamalıdır ki, mən namaz qılıram, oruç tuturam, zikr edirəm, İmam Hüseyn əleyhissəlamın məhzisində otururam. Bunları arxayin olmasın. Nəfs daim insanı yoldan çıxarda bilər. Mövlana Cəlaləddin Rumi ibrətli bir hadisədə qeyd edir ki, bir gün deyir, bir ilan tutan vardı. Belə soyuq vaxtı çıxmışdı dağlara ki, ilan tutub gətirərdi cəmiyyətin içində ilanla oynuyurdu, onun müqabilində pul alırdı. Onun işi sənəti boydu. Deyir, bir gün getdi dağa, gördü ki, bir böyük bir ilan, əfi bir ilan, dedi, əb, bundan yaxşı pul alaram. Gördü ki, donub ölü vəziyyətdədir. Götürür bunu, düşür aşağı, cəmaat da yığışır. Başdır ilandan oynamağa ölü ilandır da. Ha hə, bundan da yavaş-yavaş ona -yavaş pul verirlər. Yavaş-yavaş günəş də çıxır ilanın dərisinə təsir edəy də ilan oylır. İlan oylandıqdan sonra bu ilan oynadanın özünü vurur. Sonra cəmaatı həmlədir. Cəlaləddin Rumi Məvlana deyir ki, nəfs də insanın qəlbində daxilində yatmış ilan kimidir. Sən ibadat ahli orxayın olmaqı mən də ibadat ahliyəm, şeytan məndən uzaqdır. Xeyr. Daim ilan kimi qalxıb səni yoldan çıxarda bilər. O böyük bir geniş mövzudur, bununla kifayətlənirəm. O da hikmət sahibi olmağın birinci yolu budur ki, nəfsini gərək kontrol edəsən. Peyğəmbər Əkrəm buyurur ki, öz nəfsi istəklərindən mübarizə aparın ki, qəlbləriniz hikmətlə dolsun. İkinci hikmət əldə istəyən şəxsin ikinci mərtəbəsi ixtılaslı olmaqdır. İxlas yəni müxlis, xolislik. İnsan qəlbində hikmətin yaranmasının əsas səbəblərdən biri ixtılaslı olmaqdır. Peyğəmbər əkirəm buyurur ki, hər kəs əməllərini 40 gün Allaha xatir yerinə yetirsə, Allah Taala onun qəlbindən hikməti onun dilinə cari edər. Hər kəs 40 gün gecə namazını qılsa, tərk etəməsə, ondan sonra onun qalbi nuranlaşar. Allah Taala ona yaxşı ilə pisi ayıradan bir qüvvə verir, furqanı verir. Hikmət sahibi bəzi şeyləri görür. Yaxşı olar ki, ikhlasla edəsən, işləri ikhlasla görəsən. Ustadlardan biri vardı, tələbələrinə dəstəyirdi. Birdən həmen ustad dedi ki, fılan tələbəyə dedi qalx ayağa. Nə üçün dəstəmaz almamısan? Get dəstəmazlığı təzələ. Hekimətli idi də, hikmət yəni bəsirəti açığı idi. Bilirdi ki, hansı tələbə dəstəmazlıdır, hansı dəstansızdır. Hansı tələbə günah edib, hansı günah etmir. Allah Taala ona bu məqam vermişdi. Sonradan Allah həmen məqamını ondan aldı. Niyə? Çünki tələbələrin içində o tələbənin əyibini onun üzünə vurdu. Allah da onun əlindən onu aldı. Yəni məqsəd budur ki, ixtlaslı olsan Allah Taala sənə bəsirət gözü verir. Allah rəhmət eilsin. Şeyx Abbas Qumiyə yəni, böyük kitab yazıb. Şeyx Abbas Qumiy bir kitab yazmışdı ki, axirət mənzilləri. Axirət mənzillərini yazmışdı. Xanım məsum məsumanın Haramında 1% Hüseyn adında, Şeyx Hüsn adında 1% bunun kitabından açıp mövzə edərdi. Şeyx Abbas Quminin də atası çörəyçi idi, çörək satan idi. Belə alim adam deyirdi, belə savadı olmayan biri idi. O da həmişə gələrdi, oturardı, Şeyx Hüseynin mövzələrini dinləyirdi. Gələrdi, deyirdi ki, "Ey oğlum, ey Şeyx Abbas, arada sən də gəl məscidə Şeyx Hüseyn bir kitabdan danışır. Həmin kitab Axirət Mənzilləridir. Gəl sən də otur, elə 20 sən evin içində yazırsan, pozursan. Gəl sən də otur, sən də bir şeylər öyrən dedi, baş üstə gəlirəm. Deyər atası dünyasını dəyişənə qədər bilmədi ki, həmin Şeyx Hüseyn ki, xutbə söyləyir, oğlunun yazdığı kitabdır. Atasına bildirmədi. Təvazökarlıq, ixtlas budur. Mən bir işi görüm Allaha xatir, gizli nə qədər saxlasam Allaha xatirsə buna ihlas deyirlər. Əgər istəyirəm cemaahat hamısı görsün özümü reklam edim, bu nədir? Riya, ihlasın əksidir. Hikmətli olmaq istəyirsənsə ikinci mərtəbə budur ki, ihlaslı olasan. Üçüncü budur ki, təqvalı olasan. Təqva yəni günah qabağına çıxanda ona yox deyəsən. Təqva bir güvəddir ki, insana göstərir, haram, halal qabağına çıxanda halal yolu götürür. Haramdan çəkilir. Hayatullah Tehranı vardı. Allah rəhmət eləsin. Deyir ki, istərsən biləsən, təqvalısan, ya təqvalı deyilsən. Bir həftə ərzində səni kamera çəksin. Bu kamera ki, biri çəkir, sonra yayımlanırdı. Bir həftə ərzində səni kamera çəksin. Sən nə edirsən, nə yeyirsən, nə edirsən, ondan sonra həmin çəkilən reportajçı var, verərsin TV-lərə. Əgər sən razısansa buna, sən onda deyir təqvalısan. Yəni girzin də nə edirsən çəkilsin. Am bir şərtlə ki bir həftədən sonra veriləcək televiziyaya. Əgər sən nə edirsənsə desən hə razıyam demək təqvalısan. Elə isə deyir ki bəs Allahın da mələkləri səni çəkir. O da günah qabağına çıxanda yox deyə biləsən, təqvalı olasan. Üçüncü xasiyyət hikmətlilik olmaq üçün təqva. Dördüncü sonuncu xasiyyət budur ki az yemək az yemək, az danışmaq. Peyğəmbər əkramə Allah Taala Məröcdə buyurur ki: "Ey Əhməd, peyğəmbəri Əhməd olaraq müraciət edirdi. Ey Əhməd, həqiqətən bəndə qarnını ac saxlayıb dilini qorusa, mən ona hikməti öyrədərəm." Mən bir yerdə oxudum, hər kəs əgər az danışsa, zikirin ləzzət və şirinliyini hiss edər. Çox dilini öyrəşdirsən zikrə, amma danışanda az danışdın cəmiyyətinə, Allah təala şirinliyini öyrədər. Odur ki, istəyirsən hikmət sahibi olasan, əsasən də o 4 dənə qubeyə riyayet edərsən. İnşallah bir şey də qeyd edim. Bu hikmətli olmaqlıq üçün əsas ə addımlardan biri də belə məclislərdə ictihlaslə iştirak edib xidmət etməkli idi. Çünki Allah Taala İmam Hüseyn əleyhissəlamı, Əhlibeyti sevir. Onları sevənləri də sevir. Qurulur ki Musa peyğəmbərdən sonra bir dəstə gəldi, zalım dəstə gəldi, güclü fərkərdə idi, Calut adında. Calut Musa aleyhisselamın sandığını oğurladı. Musa aleyhisselam həyatda yoxdur. O ki, Musa aleyhisselamın sandığı müqəddəsdir, götürüb onu oğurladı, gətirdi özü üçün. Çünki Musa aleyhisselamın sandığı kimdə olsa güc-qudrət sahibi də odur. Dünyanı o da idarə edər. Bu gün bəlkə də o sandığın üstündə belə mübarizə gedib o yerlər zəbt olunur. Allah Teala o dövrdə İsmail adında bir peyğəmbər vardı. Həmen peyğəmbərə buyurdu ki, cəmiyyətə cihad hökmünü ver, ged o müqəddəs sandığından al. Peyğəmbər də buyurdu, həmen yaşayan o kəmpdə, şəhərdə olanlara cihad hökmü, getdilər məğlub oldular. Allah Teala ikinci dəfə İsmail həmen peyğəmbərə vəhiyy etdi ki, ya İsmail sərkərdəliyi Taluta təqşir. İsmail dedi, "Taolud kimdir? Tanımıram." Deyir, "Özü gəlib səni tapar." Taolud kənddə kəndin birində bir çobandı. Cavan oğlan idi, əqidəli, imanlı, ixtlaslı idi, amma qoyun, quzusu vardı, çobanlıqla məşğul idi. Bir gün görür ki, qoyunları yoxdur. Qoyunların izinə düşür, çayı ilə, qırağı ilə gedir ta həmən məntəqəyə, şəhərə çatır. Görür ki, qarşısında bir şəxs, qoyunlar da onun ətrafında. Deyir, "Mənim qoyunlarım da onu ver." Deyir ki, mən bu dövrün zamanının indiki peyğəmbəriyəm. Adım İsmail idi. Allah Taala səni mənim yanıma göndərib sən də təqlut olmasan. Deyir: "Bəli, təqlutam." Ona deyir ki, Allah Taala istəyir ki, sən bu şəhərdə qoşunun sərkərdəsi olmalısan. Müqəddəs sandığı ələ gətirilməli. Tazımdır. Deyir: "Mən hara sərkərdəli hala?" Deyir: "Allahın inoyəti, istəyi, hikməti budur." Nəhayət də dəstə yığılır, sərkərdəlik buna verilir. Bu da elan edir ki, hər kəs dünya malına bağlıdsa mənim dəstəmdən çıxsın. Hər kəs ailəsinə bağlıdsa mənim dəstəmdən çıxsın. Xeyli dəstə yəni boşalır. Müxlis olan, xalis olan dəstəyini üst tutur qalutun qoşununa tərəf. Və ona deyir, həmen Talut deyir ki, yolda qabağımıza bir çay yetişər. Çay qabağımıza çıxar. Bu da bir imtahandır. Hər kəs o çayın suyundan içsə, mənim dəstəmdə ola bilməz. Bəziləri susuz olur, nəfs güc gəlir, götürür sudan içirlər. Sudan içən kimi ağırlaşırlar, hərəkətdə bilmirlər. Az qalan qüvvəyə gedir, irəli gedir. Bir az gedəndən sonra dəstə deyir ki, o cəulutun dəstəsi güclüdür. Biz isə azalmışıq. Onlar da çıxıb gedir. İmam Muhammed Baqir (ə.s.) buyurur ki, 10 min əskər ki vardı ona qoşulmuşdu Taluta, Calutun yanına gedirdi mübarizə aparmağa. 10 mindən cəmi 313 nəfər qaldı. 313 nəfər. Peyğəmbər Əkrəmin birinci mübarizəsi ki vardı Bədr savaşında 313 nəfər. Mindən çox kafirlərə qarşı vuruşdu, qalib gəldi. Həmin 313 nəfər 10 minlərlə qoşulunla üzbəüz durur. Zalud narə çəkir ki, mən sizin hamınızı qılıncdan keçirərəm. Orda bir nəfər olur 12-13 yaşında bir uşaq. Uşaq olduğu üçün belə deyim də, yeni yetim olduğu üçün qılınc çatmır buna. Bu da bir sapant götürür, əlində daşla. Elə o Zalud ki, sərkərdəki başdırı qışqırmağa, nişan alır birin qırır oğlunun başından. Atdan yerə düşür. İkinci nişanı alır, daşını, onu vurur Cəhənnəmə vasil edir. Cəulut ki vardı sərkərdə, kafir. 2 dənə daş ilə onu Cəhənnəmə vasil edir. Qurani Kərimdə Bəqərə surəsində Allah təala buyurur ki: "Və qatələ Davudu Cəulutu. Davud Cəulutu qətl etdi. V ətaullahul mulka vəl hikməta və 'allamah." Allah buyurur ki, mən bu uşağa elm verdim padşahlıq, mülk verdim, saltanat verdim. Həmin Davud kim oldu? Allah Taala sonra ona peyğəmbərlik verdi. Davud peyğəmbər. Davud peyğəmbərə həm peyğəmbərliyi verdi, həm padşahlığı verdi. Hələ üstəlik oğlu Süleyman peyğəmbərə də peyğəmbərliyi də verdi, padşahlığı da verdi. Niyə? 2 dənə daş atmışdı. Allah yolunda 2 daş atmışdı. Cəlutu cəhənnəmə vasit etmişdi. 2 daş İndi fikir verin, oturmuşuq kimin məclisində? İmam Hüseyn əleyhissəlamın məclisində. İmam Hüseyn əleyhissəlam iki daş yox, öz ən yaxın sahabelərini qurban verdi. Əsirlər düşəcəyi idi, bilirdi, razı oldu, ləbbek dedi və öz canını qurban verdi Allah yolunda. Mümkündür ki, sən İmam Hüseyn əleyhissəlamın məclisində iştirak edəsən, Allah sənə nə səverməsin. Allah yolunda iki daş atanı Allah Teala görünə verdi. Va İmam Sede Ali salam bugünkü gündə öz ən əziz yaxınlarından olan Əli Əkbərini şahid verdi. Muhammed Ali Muhammedə salavat zikri də inşallah. Allah. <laughs> <laughs> İmam Hüseynəley salam heç bir şahidini Allah'a xüsusi olaraq təqdim etməyib. Əsqarı gətirdi, demədi ki, nədir gətirmişəm. Qasımı gətirdi, Əbülfəz oğanı gətirdi, demədi ki, nə gətirmişəm. Amma Əli Əkbəri gətirəndə üz tutdu, dedi ki, Allahım, elə bir qurban gətirmişəm ki, mən. Əli Əkbər hamısı qeyd edir, düşmən də, dost da deyir ki, Hazratə Rasulullahə peyğəmbərə oxşuyurdu. Fəelan axloqi cəhətdən, xulqu cəhətdən peyğəmbərə oxşuyurdu. Danışığı elə bil peyğəmbər danışığı idi. Səss elə bil peyğəmbər danışırdı. Yerişi peyğəmbər yerişi. Axloqu peyğəmbər. Tam elə bil peyğəmbərin özü idi. O ki, odur ki, bu mərsiyədə ki deyilir ki, gördü qoşun şiphi peyğəmbər gəlir. Yenə yəni, peyğəmbər oxşarı gəlir dəstəyə. Bir gün Muaviə oturmuşdu taxta. Sual verir ki, bu taxta oturmağa layiq olan kimdir? Hamısı deyir ki, yoldağlar amdı ki, sən, sən. Deyir ki, xeyr, hamını səhv edirsiniz. Bu taxta oturmağa layiq olan Hüseynin o oğlu Əli Əkbərdir. Muaviya kimi bir düşmən etiraf edir ki, çünki deyir ki, o peyğəmbərə oxşardı, peyğəmbər əxlağındandır. O taxta oturmağa layiq olan fəqət odur. Odur ki, İmam Hüseyn əleyhissalam ki, istirdi peyğəmbəri görsün, Əli Əkbərin çöhrəsinə baxırdı ki, peyğəmbəri orada xatırlıyırdı. Bir gün müsəlmanlar oturmuşdu cəmiyyət Bir cəmiyyət oturmuşdu məsciddə danışırdı. Bir nəfər qapıdan içəri girdi, bir yəhudi. Dedi ki, mən yuxuda Hzrət Musa (aleyhissalam)un huzurunda idim. Sonra peyğəmbərinizi gördüm və yuxuda sizin dininizə iman gətirdim. İndi gəlmişəm, İslamın şərtləri nədir, onu mənə öyrədəsiniz. Bir nəfər dedi ki, sən çox yemisən, Yuhuvu qarışdırmırsan. Sən yəhudisən, sən Hara, Rasulullah'a bu vaxtda, bu dəmdə qapı açıldı, Əli Əkbər məscidə daxil oldu, hamı qalxdı ayağa. Həman yəhudi dedi ki, bax dedi ki, Assalamuun aleykə ya Rasulullah. Mən yuxuda bu kişini görmüşdüm. Eyni ilə bu dər boydu. Ondan sonra İslam dinini kəlmə şahadat edir, İslam dinini qəbul edir. Yeganə şəhid oldu ki, İmam Hüseyn (əleyhissalam) onun dalıca getdi. Amma İmam Hüseyn (əleyhissalam) Qasimi meydanə göndərəndə dalıca getmədi. Digərlərini göndərəndə meydanə dalıca getmədi. Qoşun da hamı gördü ki, Əli Əkbər qabaqda gedir, atası İmam Hüseyn də arxasıca gəlir. Bu qədər bağlı idi. İmam Hüseyn (əleyhissalam) heç bir şəhidi şəhid olanda qarışıq etməmişdi. Ali Əkbər şəhid olanda qarışıq etdi. Dedi ki, Ömərə qarışıq etdi. Deyir ki, sən mənim nəslimi bu baladan kəssin, Allah sənin nəslini kəssin. Elə də olur. Muxtar Allah rəhmət eilsin ona. Ha. Muxtar ki, o qatilərdən qisas alır, Ömər Sədi də tapır, başını bədənindən ayırır, gətirirlər bir pərdə örtü örtür, örtür onun başına simidə gətirirlər. Oğulu da xəbəri yoxdur atasını öldürüb. Oğulu gəlir muxtarın yanına ki, atamı bağışda səhv etdi. Peyğəmbərə xatir dər qaldırım pərdən. Pərdəni qaldırır, görür ki, oğlu atamın başı. Deyir, bunun da başını bədənindən ayırın. İmam Hüseyn əleyhissəlamın qorxu nədir? Həmen onun nəsin də kəsər. Heç şəhiddə İmam Hüseyn əleyhissəlam abasını yerə sərməmişdi. Haqiqət Əli Əkbər idi ki, getdi götürdü onun cəsədini, istədi gətirsin, gördü ət dağılır. O qədər nizələr, oxlar, qılınclar dəymişdi ki, paramparça olmuşdu. O da məcbur qaldı Əbanı sərdi, onun mübarək cəsədini Əbanın içinə koyub gətirdi.